Böyük Britaniyanın baş naziri Boris Johnson gözlənilmədən Ukraynanın paytaxtı Kiyevə səfər edib. Səfərdən sonra yaydığı bəyanatda o, Ukrayna prezidenti Vladimir Zelenskinin qətiyyətli rəhbərliyini və Ukrayna xalqının yenilməz qəhrəmanlığını və cəsarətini yüksək qiymətləndirib. Böyük Britaniya Ukraynaya əlavə 120 zirehli maşın və yeni gəmi əleyhinə raket kompleksləri verəcək. Ay Rusiyanın Ukraynaya müdaxiləsindən sonra müvəqqəti olaraq Polşaya köçürən Ukraynanın paytaxtı Kiyevdəki səfirliyini yenidən açıb Rusiya ilə Ukrayna arasında əsir mübadiləsi baş verib. 12 hərbiçi və 14 mülki şəxs azad edilib. Volodimir Zelenski deyib ki, Ukrayna şərqdə mühüm döyüşə hazırlaşır. Ukraynanın Fövqəladə Hallar Xidmətinin Kiyev vilayəti üzrə rəhbərinin müavini Bogdan Daniliyu şənbə günü Kiyev yaxınlığındakı dağıdılmış. Barodyanka şəhərində dağıntılar altından 10 mülki şəxsin cəsədini çıxarıb Ukraynanın şərqindəki Donetsk qubernatoru Pavlo Kirilenko bölgədə atışma nəticəsində 4 nəfərin Vuhledarda, 1 nəfərin isə Novomxaylovkada öldüyünü bildirib şənbə günü. Böyük Britaniyanın Müdafiə Nazirliyi Rusiyanın şimaldan çıxarılmasının kütləvi məzarlıqları, canlı qalxanlardan istifadə edildiyini, üzə çıxardığını bildirib. Şərqi Ukraynanın ən böyük futbol klubu Şaxtyor sülh naminə futbol turunu Yunanistanda liqa lideri Olympiakosla yoldaşlıq oyunu ilə açdı. Xeyriyyə turu Ukraynadakı müharibədən zərər çəkmiş insanlara yardım göstərmək üçün pul topluyor.